Azərbaycanda kişilərin tələb olunan şərtlər daxilində 5 il erkən pensiya hüququ tanınacaq. Dəyişikliyə əsasən, qadın vəfat etdiyi zaman uşaq atanın himayəsində qaldıqda və növbəti dəfə ailə qurduqda onların bu hüququ dəyişməyəcək. Nəsihət bari ilə qanun edilən dəyişiklik imkan verəcək ki, məhz 5 uşaq olan atalar da daha tez pensiya çıxa bilsinlər. Bu zaman əgər ailədə pensiya hüququndan istifadə etməyibsə, bu halda ata pensiya hüququndan istifadə etmək imkanı qazanacaq. Eyni zamanda dəyişikliklərə əsasən hətta ata yenidən ailə qursa da belə o bu hüququ qoruyub saxlayır və daha tez pensiya çıxacaq. Bu onu gətirib çıxaracaq ki, məhz həmin şəxslər 65 deyil, 60 yaşında pensiya çıxacaqlar. Bu da təbii ki, həmin vətəndaşlarımızdan daha tez pensiya çıxmaq imkanı deməkdir. Digər mühüm qərar avtomatlaşdırılmış qaydada pensiya təminatının yaradılmasıdır. Güzəştli şərtlərlə pensiya təminatı zamanı vətəndaşların müraciət etmək, sənədlər toplama öhdəliyi də ləğv olunur. Pensiya qanunvericiliyində həm genetik məsələlər həll edilmiş olur, valideynlərə bərabər güzəştli hüquqlar formalaşdırılmış olur, həm də ataların hesabına daha çox güzəştli pensiya hüququnun formalaşmasına imkan verən humanist bir maddə əlavə edilmiş. Təbii ki, bu qaydalar həm progressiv qaydalarda güzəştli hüququn formalaşdırılması, atalara və analara bərabər şərtlərin formalaşması humanist məsələdir. Qeyd edək ki, yaşa görə əmək pensiyası buna hüquqi olan şəxsi müraciət əsasında ömürlük təyin edilir. Nilufər Səlim, Emin Tağıyev, Teleseher.